Hər vaxtınız xeyirli olsun. Renesansın zamanıdır. Ənənəmizə sadiq qalaraq paytaxt Bakıdan və regionlardan xəbərimiz var. Öncə təqdim edəcəklərimiz. Tarix fotolarda canlandı. Görkəmli kino və televiziya rejissoru Kamil Rüstəmbəyovun 90 illik yubileyi keçirildi. Tarixin canlı səhifələri. Toktoqul Satılqanovun 150 illik yubileyi keçirildi. Xoxan filminin qala gecəsi. Ağ bayraqlar tamaşasının premyerası oldu. Gəncliyin səsi. Xalq şairi Nəbi Xəzrinin 90 illik yubileyi keçirildi. Ümummilli lider Heydər Əliyevin xatirəsinə həsr olunan fotosərgi nümayiş olundu. Sərgidə Ulu Öndərin şəxsi həyatından, iştirak etdiyi beynəlxalq toplantılardan və digər görüşlərdən kadrlar təqdim olundu. Ulu Öndər Heydər Əliyevin xatirəsinə həsr edilən fotosərginin açılış mərasimi oldu. Sərgi Azərbaycan və Türkiyənin dövlət himnləri ilə başladı. Tədbirdə Azərbaycan Prezident Administrasiyasının İctimai Siyasi Məsələlər Şöbəsinin müdiri Əli Həsənov, Azərtacın baş direktoru Aslan Aslanov, TRT-nin rəhbəri Şenal Göka, Anadolu Agentliyinin müdür müavini Əbubəkir Şahin, Türkiyənin Azərbaycandakı nümayəndələri, deputatlar və ictimai xadimlər iştirak etdi. Burada gezərkən digər ilgililərlə Sayın Əliyevin Merhum Aliyev'in bu ülkenin kültür temellerine, ekonomik ve duygusal değerlerine ne kadar çok şey kattığını görsel olarak, canlı olarak müşahede etmiş bulunuyoruz. Biz biliyorduk ki Aliyev ülkenin modern Azerbaycan'ın, modern Azerbaycan dilinin doğuşunda çok etkili olmuştur. Sergide yerli ve harici resimler çıkışlarıyla Ulu Önder'i yad ettiler. Şimdi 11 ildir ki artık ümumilli lider aramızda yoktur. Lakin onun nurlu hatirası bütün Azerbaycan vatandaşlarına, onu tanıyan bütün Türkiye vatandaşlarına ve onu tanıyan bütün dünya vatandaşlarının kalbinde özüne ebedi bir yer edilmiştir. Türkiye'nin Azerbaycan'daki sefirliğinin nümayəndəsi Meral Barlas bildirdi ki, unudulmaz lider Heydər Əliyev adını tarixə qızıl hərflərlə yazdırıb. Onun uzaq görən siyasəti nəticəsində Azerbaycan dövlət müstəqilliyini qoruyub saxladı və qısa bir zamanda böyük inkişaf yolu keçərək bölgədə söz və güc sahibinə çevrildi. Ümummilli lider Heydər Əliyev təkcə Azerbaycanın deyil, bütün Türk dünyasının qürur duyduğu nadir şəxsiyyətlərdəndir. Qeyd edək ki, sərgidəki fotoşəkillər iki qardaş ölkənin Milli İnformasiya Agentlikləri olan Azertaç və Anadolu'nun arxivində yer alan çox qiymətli sərvət kimi qorunub saxlanılır. Yüzə yaxın fotoların təqdim olunduğu sərgidə şəkillər yalnız Bakıda deyil, dünyanın dörd bir yanında çəkilib. Ulu Öndərlə bağlı tarix anları yaşadan bu əsərlər gələcək nəsillər üçün əsl ərmağandır. Rahmetli Haydar Aliyev bir cümlesine çok özel bir vurgu yapmıştım ve ilk defa ondan duymuştum. Bir millet, iki devlet. Bütün aramızdaki ilişkileri en güzel şekilde özetleye bu tek cümle, onun vefatından sonra da onun kurduğu temel üzerine son derece güçlü bağlar oluşturularak gayet güzel bir şekilde ilerliyor ve bugün de bunlardan bir tanesini, bu bağı güçlendirici etkinliklerden bir tanesini tanımlıyoruz. Bugün Ulu Önder'in ideyaları, hayata geçirdiği siyaset uğurla devam ettirilir. Ümummilli lider Heydər Əliyev çağdaş Azerbaycan tarihinde tekrar olunmaz rehber, güdretli devlet başçısı, efsanevi şahsiyet kimi halkın kalbinde yaşamaqdadır. Qeyd edək ki, Sərgi Azerbaycan Muzey Mərkəzində Azerbaycan Telegraf Agentliyi, Türkiye'nin Anadolu Agentliyi ve Yunus Emre adına Mədəniyyət Mərkəzinin birgə təşkilatçılığı ile keçirildi. Dərviş Parisi partladır, dağlarda döyüş, Axırıncı Aşırım filmlerini şübhəsiz ki, hər birimiz dəfələrlə izləmişik. Bu ekran əsərlərinin rejissoru Kamil Rüstəmbəyovun 90 illik yubileyi keçirildi. Unudulmaz ekran əsərlərinə öz möhrünü vuran sənətkarın yaradıcılıq yolunu izləyək.
Azərbaycan Dövlət Film Fondunda görkəmli kino və televiziya rejissoru Kamil Rüstəmbəyovun 90 illik yubileyi qeyd edildi. Kamil Rüstəmbəyov uzun illər Azərbaycan televiziya studiyasında çalışıb, hələ televiziyanın ilk yaranan günlərindən Kamil Rüstəmbəyov burada fəal çalışıb, bir çox sənətkarlarla yanaşı, onun da fəaliyyəti çox belə maraqlı, həm də ki belə əsl rejissor sənətinə layiq sənətkardır. Onu mən xatırlayıram, Ağattaş Qurbanovun ifasında Zəncirli Adam. Çox maraqla çəkilən bu televiziya filmi, hələ baxmayaraq ki, o dövrdə televiziya təzə-təzə yaranmışdı. Ancaq Kamil Rüstəmbəyovun bu çəkdiyi film doğrudan da həqiqətən çox maraqla qarşılandı. Kamil Rüstəmbəyov 1924-cü ildə Bakıdan anadan olub. Rejissor 1956-cı ildə Bakı televiziyasında məsul redaktor vəzifəsində işləməyə başlayır. Daha sonra isə televiziyada böyük rejissor, baş rejissor vəzifəsində fəaliyyətini davam etdirir. Elə Kamil müəllimlə Akşin Babayevin tanışlığı da orada olur. Akşin müəllim uzun illər davam edən dostluqlar haqqında danışdı. Onun Azərbaycan kino sənətində, televiziya sənətində çox böyük xidmətlər var. Özü çox gözəl insan idi, çox səmimi dost idi. Mən heç vaxt onu unutmuram. Mənim demək, yaradıcılıq ünsiyyətim də olub Kamil Rüstəmbəyovla. Dağlarda döyüş filminin rus dilindən, o vaxt senarilər rus dilinə tərcümə olunub Moskvaya göndərilirdi. Onun diyaloglarını, o Dağlarda Döyüş filminin diyaloglarını mən tərcümə eləmişdim Azərbaycan dilinə. Kamil Rüstəmbəyov milli televiziya tarixində ilkə imza atıb. O, Səməd Vurğunun Ayın Poeması əsasında eyni adlı bədii film çəkib. Bundan sonra sənətkar unudulmaz filmlərə öz möhrünü vuraraq Zəncirlənmiş Adam bədii televiziya filmini, Dağlarda Döyüş Axırıncı Aşırım, Dərviş Parisi Partladır, Gözlə Məni ekran əsərlərini və bir sıra film konsertlər lentə alıb. Qeyd edək ki, Axırıncı Aşırım ekran əsəri 1972-ci ildə Tiblisdə keçirilən 5-ci Ümumi İttifaq Kino Festivalında nümayiş etdirilib. Aktorlar Adil İskəndərov Kərbəlayı, Həsən Məmmədov isə Abbas Qulu bəy obrazına görə ən yaxşı kişi rollarının ifası nominasiyasında mükafata layiq görülüblər. Bu işin öhdəsindən ancaq sən gələ bilərsən, Abbas Qulu bəy. Tutaq ki, Kərbəlayı mən eşitdi. Bəs onun öz taliyi necə olacaq? Tədbirdə Kamil Rüstəmbəyovun həyat və fəaliyyətindən söz açan qısa metrajlı filmdə nümayiş etdirildi. Yubiley gecəsində mədəniyyət və incəsənət xadimləri, rejissorun qohumları və dostları, həmçinin sənətkarın yaradıcılığını sevən izləyicilər də iştirak etdilər. Tarixi yola nəzər saldıqdan sonra keçid aldırıq müasir filmimizə. İzləyiciləri gülməkdən öldürəcəyinə söz verən Xoxan filminin təqdimatı keçirildi. Qorxu, həyəcan və komediyanın birləşdiyi film izləyicilərin marağına səbəb oldu. Qeyd edək ki, filmin yaxın zamanlarda regionlarımızda da təqdim olunacağı gözlənilir. Bəs siz necə? Gülməyə hazırsınız? Nizami Kino Mərkəzində Xoxan filminin qala gecəsi keçirildi. Mənlə Elmədini bir araya gətirib Xoxanı bizim azərbaycanlılarımızın ixtiyarına buraxan. Bax, bu iki dostumuz Zaur, Güzəzadə və Orxan Mərdan. Bir də bizim Samir Kərimoğlu. Samir Kərimoğlu rejissorumuz. Bizi bir araya gətirdilər və inanırıq ki, Azərbaycan filmində çox yeni bir dönəmə qədəm qoyuruq. Özünüz də görəcəksiniz. Körpələrlə gələnlər uşaqlarını necə yatızdıracaqlar filmdən sonra onu bilmirəm. Xoxan da dini yox, imanı yox. Gidib qızın qəlbinə. Qız da saf qız. İzləyiciləri gülməkdən öldürəcəyini deyən film bədəninə cin girən varlı qadından bəhs edir. Sözü gedən qadın yaşadığı evi satmaq qərarına gəlir. Amma cin bu işə imkan vermir. Villanı satmağa çalışan adam iki baxıcı dəvət edir. Fırıldaq baxıcılar rəftar və qəhrəmana 100 min manat vəd edilir. Amma bu vədin qarşılığında onlar bir həftə sözü gedən qadınla eyni evdə qalmalıdırlar. Filmin rejissoru Samir Kərimoğludur. Rollarda Fərdə Amin, Elməddin Cəfərov, Nigar İbrahimova, Ələsgər Məmmədoğlu, Şəhriyar Əbilov, Aynur Hüseyin, Nərgiz Zamir və digərlər iştirak etdi. Çox az bir müddətdə bu film ərsəyə gəldi. Çox az bir maliyyə büdcə ilə qorxu və komediya janrları ikisi bir arada olan bir film. Fərdə və Elməddin baş rollarda təbii ki,
özünüz de gördünüz trailerdan. Bana gelir ki çoktan da böyle bir film olmamıştı. Raftar, patolka bak. Yaradıcı heyət verdiyi sözü tutaraq izləyicilərə gülüş dolu anlar yaşatdı. Qeyd edək ki, Xoxan filmini paytaxtın bütün kinoteatrlarında izləmək mümkündür. Eyni zamanda filmin Gəncə, Sumqayıt, Naxçıvan və Lənkəran şəhərlərində də tamaşaçılara təqdimatı gözlənilir. Doğma diyar Şəkidə və Suraxanda keçirilən və böyük əksədaya səbəb olan Tarixin Canlı Səhvləri layihəsini yəqin ki, çoxunuz xatırlayırsınız. Növbəti uğurun sədası məhz bu festivaldan gəldi. Belə ki, festivalın quruluşçu rejissoru Nicat Kazımov Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyi tərəfindən diploma layiq görüldü. Əməkdar artist Nicat Kazımov Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyinin diplomuna layiq görüldü. Diplom həyata keçirilən Tarixin Canlı Səhifələri 1 və 2-ci Gənclər Festivallarında rejissor işinə görə təltif edilib. 200-dən artıq iştirakçısı var idi tədbirin. Burada peşəkar aktyorlar da var idi. Burada dünya çempionları idmançılar da var idi və eyni zamanda tələbələr, el sənətkarları, bunların hamısının iştirakı ilə Azərbaycan tarixinin çox şanlı səhifələrinə belə bir səyahət elədik. Azərbaycanda birinci dəfə idi tarix rekonstruksiya janrı. Tarixi rekonstruksiya formatında təşkil edilən festivalların əsas məqsədi gəncləri vətənpərvərlik ruhunda tərbiyə etmək, onların tariximizə olan marağını özlərinin də iştirak etdiyi bədii xroniki səhnəciklər vasitəsilə artırmaq, şərəf dolu tarixi döyüş anlarını gənclərə əyani şəkildə çatdırmaqdır. Nicat Kazımov əfsanəvi obrazları canlandıran aktyorlar haqqında da danışdı. Əsasən Gənc Maraçlar Teatrının aktyorları birincisində və Şəki Dövlət teatrının aktyorları iştirak edirdilər. İkincisində isə, yəni xanımlarla bağlı olandı isə, oynayırdı yenə də Gənc Simuratçılar teatrının aktyorları, deməli, Akademik Milli Dram teatrının aktyorları və Opera Balet teatrının aktyorları və Musiqli Dram teatrının rəqs belə, rəqqasları. İkincisində Tomrisi oynayırdı Şəhla Əli qızı Mömünə Xatını oynayırdı Şəlalə Şəhvəliyyat qızı, Respublikan Əməkdar Artisti. Sara Xatını oynayırdı bizim teatrın aktrisası. Onlar ikisi də akademik teatrın aktyorları, aktrisalarıydı. Leyli Vəliyeva Əməkdar Artist. Cəlaliyyəni oynayırdı Sevinç Mehrəliyeva, bizim teatrın, Gənc Maçılar teatrının aktrisası. Tuti Bikənisi oynayırdı yenə də Akademik Milli Dram teatrının aktrisası İlahə Həsənova. Belə və aydın məsələdir ki, onlarla bərabər səhnədə kişilər də var idi. Başlıqla mənim məsləhətimə qulaq as. Oğlumu qaytar. Birinci Gənclər Festivalı cari ilin may ayında ümummilli lider Heydər Əliyevin anadan olmasının 91-ci il dönümündə Şəki şəhəri Xan Sarayında. İkinci Gənclər Festivalı isə avqustda Suraxanı rayonunda yerləşən Atəşkəh məbədi Dövlət Tarixi Memarlıq Qoruğunda keçirildi. Rejissorun sözlərinə görə festivalın üçüncüsü də həyata keçiriləcək. Biz böyük bir amfiteatr qurdururuq. Və yəqin ki, aprel ayından sonra, aprel ayının sonları, may ayı, may, iyun, iyul, avqust, sentyabr, bax bu dövrlərdə və ola bilər ki, bir yox, bir neçəsi, inşallah qabaqdan demək düşmür, amma bir yox, bir neçəsi artıq planda var. Və indi artıq onların işi başlayıb, belə deyək də, mən artıq hansı materialları yığıram, toplayıram ki, faktları filanı ki, sonra onları səhnələşdirmək imkan olsun. Öz kiçik oğlumu Atabəy seçmək vaxtı gələndə isə çox düşünmədən İldənizin namizədliyi üzərində dayandım. Bir müddət sonra ikinci Toğrul da Allahın rəhmətinə qovuşur. Oynamadığımız hələ çox böyük qəhrəmanlarımız var. Misal üçün mən elə ad kimi deyim Şah Qacar, Nadir Şah, Təhmasib bu dövrlər bunlar oynanılmayıb. Misal üçün elə birinci ağlıma gələnləri deyirəm və yaxud da Həzaslanov biraz da yaxın keçmişimizə qayıtsaq, onların hamısı yəni inşallah planda var, nəzərdə tutulur ki, bu qəhrəmanların hər birinin tarixçəsi canlandırılsın.
Qeyd edək ki, festivallar Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin 7 iyul 2011-ci il tarixi sərəncamı ilə təsdiq edilən Azərbaycan Gəncliyi 2011-2015-ci illərdə dövlət proqramını icra etmək məqsədi ilə Gənclər və İdman Nazirliyi tərəfindən reallaşdırılıb. Mən Möminə Xatunun ağıllı məsləhətlərinə əməl edərək tədricən ətraf əraziləri özümə tabe etməyi bacardım. Gəncə Dövlət Dram Teatrında ötən həftə məşq prosesini təqdim etdiyimiz Ağ Bayraqlar tamaşasının premyerası keçirildi. Bu tamaşada dustaqların həyatı göstərilir. Daha dəqiq desək, həbsxanadan çıxmaq arzusu ilə yaşayan insanların həyat hekayəsi təqdim olunur. Gəncə Dövlət Dram Teatrında məşhur Gürcü yazıçısı Nodar Dumbadze'nin Ağ Bayraqlar tamaşasının premyerası keçirilib. Səhnə əsərinin məşqlərinə oktyabr ayının 20-sindən başlanılıb. Noyabr ayının 22-sində isə tamaşaya ictimai baxış keçirilib. 9 nəfərin rol aldığı səhnə əsərində həbsxanada yaşayan dustaqların həyatından və onların həbsxanadan çıxmaq arzularından bəhs olunur. Tamaşanın xalq artisti Alim Məmmədov, əməkdar artistlər Elxan Abbasov, Ramiz Vəliyev, Novruz Cəfərov, aktyorlar Kemalə Məmmədova və Elşad Əhmədov canlandırıblar. Nodar Dumbadze'nin Ağ Bayraqlar əsərinə quruluş vermək üçün Gürcüstandakı Azərbaycan teatrında fəaliyyət göstərən rejissor Namiq Hacıyev Gəncə Dövlət Dram Teatrına dəvət olunub. Bu əsər, bu tamaşa ümumiyyətlə Şəki teatrında, Sumqayıt teatrında, Rusiyanın başqa teatrlarında, ümumiyyətlə Tiflisdə, Tiflis Azərbaycan Dram Teatrının səhnəsində də dəfələrlə göstərilmiş, hazırlanmış tamaşadır. Ümumiyyətlə, tamaşa üzərində təqribən bir aya yaxın məşqlər getdi, ciddi məşqlərimiz oldu və artıq bugün premierasıdır. Mənə ilə gəlir ki, Gəncə teatrının peşəkar, ustad aktyorları bu əsərin öhdəsindən, bu tamaşanın öhdəsindən gəldilər və özünüz də gördüyünüz kimi tamaşaçıların da zövqünü oxşadı, tamaşaçılar da bəyəndilər əsəri. Mənə ilə gəlir ki, bu ilk tamaşam olmayacaq bu teatrda, yəqin ki, bir neçə dəfə də gəlib Gəncə teatrında da başqa-başqa əsərlərə səhnə quruluşu verəcək. Bir aydır ki, məşqləri gedən tamaşa dəvət olunan qonaqların zövqünü oxşuyub. Gülşən Zabit qızı, Mehman Abbaszadə, Gəncə. İstər Türksoy, istərsə də UNESCO tərəfindən Türk dünyasına məxsus böyük şəxsiyyətlərin yubileylərinin qeyd edilməsinə davam edilir. Sibirdə sürgün həyatı yaşayan, ağır həyat sınaqlarından keçən, lakin yazdığı şeirlər, bəstələdiyi ifalarla ölməz əsərlər yaradan Qırğız şairi, ozanı və bəstəkarı Toktokul Satılqanovun 150 illik yubileyi keçirildi. Mirzə Fətəli Axundzadə adına Azərbaycan Milli Kitabxanasında Mədəniyyət və Turizm Nazirliyi və Türk Soyun birgə təşkilatçılığı ilə Qırğız şairi və ozanı Toktoqul Satılqanovun anadan olmasının 150 illiyinə həsr olunan beynəlxalq tədbir keçirildi. Türk Soy xətti ilə Azərbaycanda növbəti tədbir keçirilməkdədir. Toktoqul Satılqanov böyük aşıq Qırğız xalqının dəyərli nümayəndəsi Toktoqul Satılqanovun 150 illiyin qeyd olunur. Nazir onu da bildirib ki, son illər istər Türksoy, istərsə də UNESCO tərəfindən Türk dünyasına məxsus böyük şəxsiyyətlərin yubileylərinin qeyd edilməsi, qardaş xalqların çox böyük ədəbi, mənəvi sərvətə sahib olmasının göstəricisidir. Kitabxananın direktoru Kərim Tahirov bildirib ki, həyata keçirilən layihə Türksoy tərəfindən reallaşdırılıb və Türksoy tərəfindən hər il Türk dünyasının böyük şəxsiyyətlərinin yubileyləri qeyd edilir. Təşkilat 2014-cü ili Toktoqul Satılqanov ilə elan edib. Tədbirdə Qırğızıstanlı sənətçinin ifası dinlənildi və Toktoqula həsr edilən film nümayiş olundu. Həmçinin Türkiyənin Mədəniyyət və Turizm Nazirliyinin nümayəndəsi Nihat Gül, Azərbaycan Yazıçılar Birliyinin sədri, xalq yazıçısı Anar, Türkiyənin əski şəhər valisi Güngör Azim Tuna, həmçinin Ankara Universiteti, Bakı Dövlət Universiteti, Özbəkistan Elmlər Akademiyası və başqa elm ocaqlarının alimlərinin çıxışı və məruzələri də dinlənildi. Bu ümumi irsimizdir, ümumi dəyərimizdir və biz bütün türk xalqlarının dəyərli insan
insanların yubileyinin keçirilməsinə həmişə maraq göstəririk və Azərbaycan ev sahibliyi də növbəti dəfə üzərinə götürürük. Tədbirdə Türksoy tərəfindən nəşr edilən Toxtagul Satılqanov seçilmiş əsərləri və Türkiyə Respublikasının Əski Şəhər Valiliyi tərəfindən 5 dildə çap olunan Toxtagul, Şeirə nəğməyə çevrilən Ömür adlı kitabların təqdimat mərasimi keçirildi. Muğam, caz, rap, rock janrında müxtəlif ifaları dinləmək istəyirsinizsə, növbəti sujeti izləyə bilərsiniz. Samux rayon Heydər Əliyev mərkəzində Gəncliyin Səsi adlı musiqi festivalı keçirildi. Gəncliyin səsini dinləyin. Samux rayon Heydər Əliyev mərkəzində Azərbaycan Respublikası Prezidenti yanında Gənclər Fondunun maliyyə dəstəyi ilə Gəncliyin Səsi adlı musiqi festivalı keçirilib. 30 nəfər gəncin iştirak etdiyi festivalda muğam, caz, rap, pop janrında musiqilər ifa olunub. Gənc musiqiçilər tar, saz, kamança və gitarada çalaraq öz bacarıqlarını nümayiş etdiriblər. Gəncə şəhərindən dəvət olunan Mübarək rəqs qrupunun ifa etdiyi rəqs maraqla izlənilib. Azərbaycan Respublikasının Prezidenti Yanda Gənclər Fondunun 5-ci qram müsabiqəsi çərçivəsində fərdi gənc olaraq Sədi Təskərova tərəfindən daxil olmuş layihə bizim tərəfimizdən qəbul olunmuşdur və Gənclər Fondu bu layihənin maliyyə dəstəyini həyata keçirməkdədir. Bu cür layihələrin keçirilməsi təbii ki, ən əsas da regionlarda bu gənclərin öz potensiallarını açmağa kömək edir, o bizim yeni-yeni bacarıqlı gəncləri kəşf etməyimizə imkan yaradır. Sonda 1, 2 və 3-cü yerləri tutan iştirakçılara diplom və fəxri fərmanlar təqdim edilib. Gülşən Zabit qızı, Mehman Abbaszadə, Anar Məhərramoğlu, Samux. Onun yaradıcılığında müxtəlif sintezlərin, məsələn, ənənə ilə müasirliyin şahid olacaqsınız. Əməkdar rəssam Sirus Mirzəzadənin Bakıda sərgisi keçirildi. Müasir təsviri sənətin zənginləşməsində xüsusi xidmətləri olan rəssamın yaradıcılıq gecəsini izləyin. Azərbaycan Respublikası Mədəniyyət və Turizm Nazirliyinin təşkilatçılığı ilə Milli İncəsənət Muzeyində əməkdar rəssam Sirus Mirzəzadənin 70 illik yubileyinə həsr olunan fərdi yaradıcılıq sərgisi keçirildi. Burada yaratdığım əsərlər yalnız 21-ci əsrə aiddir. Demək olar 99% 14 ilin içində yaratdığım. Təxminən burada aslan 150 əsərdir. Bu illər müddətində yaratmışam. Əməkdar rəssam Sirus Mirzəzadənin Azərbaycan Rəngkarlıq Məktəbinin məşhur nümayəndəsi kimi müasir təsviri sənətin zənginləşməsində xüsusi xidmətləri var. O öz yaradıcılığında ənənə ilə müasirliyi, milli bədii təfəkkürlə beynəlmiləl bədii düşüncə tərzinin maraqlı sintezini yarada bilib. Qeyd edək ki, rəssamın Moskva, Fransa və Türkiyədə fərdi sərgiləri keçirilib. Sirus Mirzəzadə 1996-cı ildə Humay mükafatına, 2002-ci ildə isə Azərbaycanın əməkdar rəssamı fəxri adına layiq görülüb. Sərgidə rəssamın müxtəlif janrlarda 80-dən artıq boyakarlıq, 60-a dək qrafik əsərləri nümayiş olundu. Boyakarlıq əsərlərində Sarı Gəlin, Gələcəyə Doğru, Şirin Yuxlar triptikləri, Qara Şləpalı Qız, Eyvanda, Qırmızı Mənzərə əsərləri, Ağ-Qara Mənzərə, Kölgədə, Nərdivan və başqa əsərləri ekspozisiyada yer aldı. Gecədə Mədəniyyət və Turizm Nazirliyinin rəsmiləri, eyni zamanda yubilərin sənət dostları da iştirak etdi. Onun yaradıcılığı mövzu dairəsinin genişliyi və rəngarəngliyi ilə seçilir. Xalq şairi Nəbi Xəzrinin dram əsərləri Azərbaycan teatr səhnəsində uğurla tamaşaya qoyularaq müəllifə dramaturq kimi şöhrət qazandırıb. Şairin Akademik Milli Dram Teatrında 90 illik yubileyi qeyd olundu. SSRİ və Azərbaycan Respublikasının dövlət mükafatı laureatı xalq şairi Nəbi Xəzrinin 90 illik yubileyi qeyd olundu. Mən onu bir şair kimi xatırlayıram, şair ata kimi. Çünki evimizdə onun poeziyasının ətri gəlirdi. O şeirini yazan kimi mürəkkəbi qurmamış bizə oxuyardı və qeyd tələb edirdi. Bu mənə çox böyük mənəvi zövq verirdi. Hətta o mənəvi zövqü indiyə qədər mən öz qəlbimdə yaşadıram. Gecədə Nəbi Xəzrinin şeirləri və sözləri ilə bəstələnən mahnılar səsləndi. Bununla yanaşı şairin fəaliyyəti və yaradıcılığı haqqında da söhbət açıldı. Nəbi Xəzrinin şeirlərində Azərbaycanın dağı, dərəsi, torpağı, gölləri və Xəzəri dil açıb danışır. Nəbi Xəzri deyəndə mütləq onun mahnıları yada düşür. Fikir verin, onun sözlərinə yazılmış mahnıları kimlər oxumayıb?
xalq artistlərimiz Şövkət Ələkbərova, Zeynəb Xanlarova, Müslüm Maqamayev və başqaları. Bir də Nəbi Xəzri deyəndə mənim xəyalıma onun bir misrası gəlir, bir bənd şeiri gəlir. Elə ki, yıxıldım, çinar göstərin, mən ona söykənib arana baxın. Gözlərim görməsə göy gölü verin, mən onun gözü ilə cəhana baxım. Həmişə Nəbi Xəzri bizimlədir. Nəbi Xəzri 1924-cü ildə Xırdalanda dünyaya gəlib. 60 illik fəaliyyəti zamanı o əsərlərində yaratdığı fərqli ilə sevilir. Nəbi Xəzri poeziyasının əsas xüsusiyyəti insan və təbiət haqqında fəlsəfi düşüncə, yüksək humanizm və mövzu dairəsinin genişliyidir. Şair, illər və sahillər, ulduz kərvanı, nəsillər, əsirlər, ağ şimşəklər, torpaq, sənə and içirəm, ömür çınarından yarpaqlar və başqa kitabların müəllifidir. Şair bir sıra orden və medallar, o cümlədən Azərbaycan Respublikasının şöhrət və istiqlal ordenlərinə də layiq görülüb. Yubileyi Akademik Milli Dram Teatrında Mədəniyyət və Turizm Nazirliyinin təşkilatçılığı ilə keçirildi. Daha bir proqramın sonuna gəldik. Əgər mədəniyyət aləmində baş verən hadisələrdən xəbərdar olmaq istəyirsinizsə, bizi izləməyə davam edin. Görüşənədək.